Salam dəyərli izləyicilərimiz. Salam Elmir Əmlak kanalının əziz izləyiciləri. Hər vaxtınız xeyir olsun. Bu gün sizlərə Mərdəkanda Polis Akademiyasının arxasında Polis Akademiyasından Buzovnaya gedən yolun üstündə birinci radarın sağında yola yaxın ərazidə 12 sotun içərisində inşa edilmiş şəxsi olaraq, eksklüziv olaraq sizlərə bir villa təqdim edəcəm. Villamız 12 sotun içərisində inşa olunub. 2 mərtəbəli şəxsi tiklidir, bütün əşyalarla birlikdə bugünkü gündə satışa çıxır. Həyət maşallah, gözəl, göyçək, ağaclarla əkilib, becərilmiş bir həyətdir. Evin həyətində daşma hovuzundan tutmuş hər bir şeyinə qədər var. Avtomatik olaraq darvazası var, ümumi giriş qapısı evin qarşısındadır. Mən onu sizlərə təqdim edəcəm. İndi isə hal-hazırda biz hovuzun yanları açıq söhbətgahın qarşısındayıq. Hovuz 6 metrənin 12 metriyə olan daşma hovuzdur. Çox gözəl, qəşəng, keyfiyyətli, hal-hazırda işlək vəziyyətdədir. Hovuzla üzbəüz, sol tərəfdə üstü bağlı, yanları açıq söhbətgah inşa olunub. Hovuzun obrusu hissəsində isə sizə bir-bir təqdim edəcəm. Orada yerləşən otaqları və həyətdə yerləşən bütün tikililərlə sizləri tanış edəcəm. Hal-hazırda bizim həyətdə olan 2 mərtəbəli gözətçi evi var. Gözətçi evinin 2-ci mərtəbəsində 2 yataq otağı var. 6 isə, gedək 6-nı tanış edeyim, üstü 2 yataq otağıdır. Oranı mən çıxıb oranı təqdim etmirəm, amma pilləkənlə buradan qalxırsan, düz qalxırsan gözətçi evinə. Gözətçi evinin yanında isə bu tərəfdə bunu göstərim sizlərə. Həyətdəki olan söhbətgahlara uyğun olaraq üstü bağlı manqal. Manqalın yanında su hövzəsi, nar ağacı, tut ağacı, həyətdəki bütöv olaraq dekorativ ağaclarla əkilib, böyük-böyük xurma ağacları və palma ağacları var. Hətta orada 2-3 dənə zeytun ağacı da var. Bu gözətçi evinin aşağısıdır, birinci mərtəbəsidir. Keçək daxilə, daxilə keçən kimi kiçik bir dəhliz, burada qaz sobası qoyulub, sağ tərəfdə isə ayrı-ayrı tualet və hamam. Bu gözətçi evinə aid olan hamam tualetdir. Burada, sol tərəfdə türk hamamıdır. Sizlərdən çox xahiş edirəm, evdə də, həyətdə də artıq əşyalar var. İnşallah onlar hamısı çıxacaq. Bura türk hamamıdır, bunun altıda hovuzdur. Bağlı hovuzdur, gələcəyinə kim alacaqsa bunu işlədə bilər. Buradan keçirik, burada da belə bir otaq var. Kiçik bir mətbəx otağı kimi etmək olar, hal-hazırda boşdur. İstilik isə hamısı kombi sistemi ilə təhciz olunub. Bura, ayağımızın altı hovuzun su anbarıdır. Bura isə hovuzun motorxanasıdır. Bura, bütöv olaraq texniki otaq. Burada həyət üçün nəzərdə tutulmuş hamam otağı. Həyət yaşıllıq zonası 2 hissəyə bölünüb də, belə deyim, ev hissəsi o tərəfdədir. İstirahət güşəsi isə istirahət otaqları, hovuz bu tərəfdədir. Burada motor yerləşir həyətin. Bura həyətin su anbarıdır. Demək olar ki, burada ayağımın altı hamısı su anbarı kimi tikilib, yerin altında istifadə olunur. Burada isə yenə də böyük söhbətgahdan əlavə olaraq kiçik bir söhbətgahdır, oturub dincəlmək üçün nəzərdə tutulub. Ərazi olaraq belə böyük bir evdir. Ev çoxdan tikilib, amma çox qəşəng, səliqəli, keyfiyyətli tikilib. Hal-hazırda istifadə olunan evdir. Bütün əşyalarla birlikdə satılır. Əşyalar hamısı qalacaq. Bir daha söyləyirəm, monolit betonla çox keyfiyyətli inşa edilmiş bir evdir. Oradan qalxsan, mən də buradan qalxım, evin ön hissəsinə keçək. Ev də, həyət də hündürdə inşa olunub. Bir daha söyləyirəm, Mərdəkanın çox gözəl bir ərazisində inşa olunub. Bugünkü gündə isə satışa çıxır. Sizlərə təqdim edirəm, torpağın da, evin də kupçası, çıxarışı var. Ərazi çox gözəl ərazidir. Məhəllə olaraq, küçə olaraq çox gözəl yerdə yerləşir. Demək olar ki, məhəlləmizdə 3
4 villa var, yerləşir. Asfalt isə bütöv olaraq düz yola qədər asfalt olan bir küçədir. Evindəki indi içərisinə keçəcək, sizlərə təqdim edəcəm. Keçirəm indi evin ümumi giriş qapısını sizlərə təqdim edeyim. Evin ümumi giriş qapısıdır. Putla təchiz olunub, qollarla açılır putla. Küçəmizdəki maşallah, gözəl küçə. Nə qədər istəyirsən, maşın saxla. Allah eləsin, burada bu küçədə qonşular da yaxşıdır, toy elə. Gəl, keçək. Burada, baxın, bax, belə bir ərazi var. Sol tərəfdə maşın saxlamaq üçün, hətta keçib orada da maşın saxlaya bilərsən. Həyətdəki maşallah, geniş bir həyətdir. Bu bizim həyətimiz, sizlərə təqdim elədim. İndi isə keçək evin daxilinə. Evin ümumi olaraq giriş qapısıdır. Bundan əlavə olaraq evin ümumi bir dənə giriş qapısı var. Evin ön hissəsinə baxır. Bura verandadır, birinci mərtəbənin. Bunun da yuxarısı eyvandır. Gəl, keçək evin daxilinə. Seyf qapı, yenə deyirəm, köhnə evlərdəndir, qəşəngdir. Keçək. Ayaqqabılarımızı çıxardaq, keçək evin daxilinə. Ev, yenə deyirəm, biraz burada əşyalar var. Artıq əşyalar hamısı çıxacaq, amma evə aid olan əşyalar hamısı qalacaq. Ev bütöv olaraq kamera sistemi ilə təchiz olunub. Qazı, suyu, işığı, telefonu, internet xətti hamısı daimidir. Bura dəhlizdir, qonaq otağı deyil ha. Bura dəhlizdir. Qonaq otağımız bu tərəfdədir. Onu da sizlərə təqdim edəcəm. Buyurun, keçək qonaq otağına. Qonaq otağı. Geniş qonaq otağı var. Bu qapı da evin ön hissəsinə baxır. Ön hissəsinə çıxışdır. Məndə problem var da qapı açmaq məsələsində, amma açacağam. Buydu. Baxın, burada da kiçik bir eyvan, həyətə çıxış. Hamısında setkası var. Bağlanır. Bu qapı mətbəx otağına keçir, amma mən sizlərə o tərəfdən göstərəcəm mətbəxi. Bura mətbəx otağı. Kiçik bir əl damı kimi də belə deyim, kladovka. Hamam. Bura isə ayaq yolusu tualetdir. Birinci mərtəbədə dəhliz, qonaq otağı, mətbəx, hamam, tualet, bir dənə də əl damı var, kladovka kimi. İndi isə qalxaq ikinci mərtəbəyə. Qalxaq ikinci mərtəbəyə. Dəyərli izləyicilər, gözəl pləkən var. Ah, taxtadan inşa olunub, yığılıb. Bunu da bilirsiniz də, uşaqlara görə qoyublar, Allah bütün balaları saxlasın. Uşaq balacadır, evdə ev sahibinin uşaqlar var, aşağı düşməsin deyən onu bağlayıblar. Yüngül konstruksiya kimi yığılıb, kim istəsə açıb çıxarda bilər. İkinci mərtəbədə 4 yataq otağı yerləşir. 1, 2, 3, 4 yataq otağı. Pləkənlə qalxan kimi sol tərəfdə yenə ayrıca hamam. Tualet. Bir dənə də birinci mərtəbədə kimi əl damı. Birinci yataq otağı. İkinci yataq otağı. Qarşısında eyvan. Bəh-bəh, gözəl havası var. Baxın. Çox gözəl bir eyvanı var. Burada yoldur da, bilirsiniz. Düpbədüz çıxır radarın yanına.
Üçüncü yataq otağı. Geniş dəhliz, ikinci mərtəbədə. Dördüncü yataq otağı. Qarşısında geniş, böyük bir eyvan. Gəl, ev haqqında burada məlumat verim. Əziz və dəyərli izləyicilərimiz, ev haqqında sonunda burada niyə məlumat verim? Baxın, polis akademiyası. Polis akademiyası. Bravo Market. Ətrafında olan, maşallah, gözəl, böyük-böyük villalar. 12 sod, 450 kvadrat. Bu evin qiyməti isə bugünkü gündə 770 min manatdır. Startdır, başlanğıcdır. İnşallah endirim olmayacaq. Çox sağ olun, bizi izlədiyiniz üçün. Bizləməyə davam edin. Abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.